Dünyanın digər qaynar nöqtəsində Rusiya-Ukrayna müharibəsindəki son məlumatlara gəlincə, Rusiya Silahlı Qüvvələri Ukraynaya növbəti dəfə pilotsuz uçuş aparatları ilə hücum edib. Kiyev, Sumı, Odessa, Nikolayevdə daxil olmaqla bir sıra vilayətlərdə hava həyəcanı siqnalı verilib. Partlayış səslərinin eşidildiyi bildirilir. Odessa vilayətinin rəsmilərinin verdiyi məlumata görə liman infrastrukturu raket hücumuna məruz qalıb. Nəticədə 6 nəfər ölüb, 11 nəfər yaralanıb. Xəsarət alanlardan 7-si vəziyyətinin ağır olduğu bildirilir. Eyni zamanda Ukraynada pilotsuz uçuş aparatları ilə Rusiyanın bir sıra bölgələrinə hücum edib. Adıgey Respublikası yaxınlığında yerləşən Rusiya hərbi aerodromuna dron hücumu nəticəsində partlayışların baş verdiyi qeyd olunur.